Bu il dekabrın 4-dən 7-sinə də keçiriləcəyi Bakı Telekimliyi 18, 24-cü Azərbaycan Beynəlxalq Telekommunikasiya, İnnovasiya və Yüksək Texnologiyalar Sərgi Konferansında ən son texnoloji yeniliklər informasiya kommunikasiya sahəsində məhsul və xidmətlər o cümlədən də yeni layihələr təqdim olunacaq. Bundan başqa ziyarətçiləri sərginin iş günləri ərzində bir çox maraqlı sürprizlər gözləyir. Sərgi zalında təşkil olunan xüsusi görüşədə Bakı Tel sərgisinin ziyarətçiləri üçün lotereya oyunu keçiriləcək. Biletləri Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin pavilyonunda Azərpoçt MMC-nə məxsus xüsusi stenddən əldə etmək mümkün olacaq.